Salam hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Bu günləri Azərbaycanda bir məmur, bir nazir də getdi. Amma nəsə Kayfov getdi. Deyəcəklər ki, Maksud Mahmudov, sən nə danışırsan? Mən danışdığımda həqiqət var. Biz görmüşük ki, köhnə nazirlər, məmurlar, toylarda, yiyib-içəndə, şənliklərdə durub bir ağız vurub da indi də kefitini düzdür. İstəyir Kəmaləddin, oğlum toyunda oxumuşdu, tutaqacı. İstəyir Heydər Əliyev, o da mahnı oxumuşdu. Bu köhnələr nəsə yenə də bir Azərbaycan mahnısı oxuyurdu. Ağabey, bu təzə savrimenli nazirlər, məmurlar bu ingilis mahnılarında nə görüblər? Biri Johnny Cahangir, Azal. Durub caz tviz oxuyurdu. İndi tapmamışam, yəni ki görmüşsünüz. Biri bu Elmar Məmmədyarı, Amerikada oğlu erməni alanda durub orada erməni mahnısı oxuyub oynayırdı. İndi də bu Azal Rəhimov. Yenə bu günləri eşitdiyimə görə bu günləri gətirirlər. Mən önünün dayıcı danışmıram. Amma ona görə Kayfovu getmişsən. Mənim həlmə bir dəyə video düşdü indi bu dəqiqə. Qoy onu qoyun bir dəyə izləyəcək də baxsın. Hey Azad Rəhimov, o dünyada desən səni inkir-minkir angliski qarşılıysa, biraz Azərbaycan mahnısı oxuyurdun da, niyə oxumadın? Yiyib-içən olmuşsan o heç. Amma gəl ki, Azərbaycanı unutduz. Azərbaycan terminlərini unutduz, Azərbaycan mahnılarını unutdurduz. Azərbaycanlı olmağımızı belə unutdurduz. Nə aparıb çəksən? 2 metr kəfən görmüşük. Ancaq ingilis mahnısı oxu, evində, stolunda bütün nazirə yemək. Nə apardın? Xalq üçün nə inədin? Ay Azad Rəhimov, ay rəhmətli. Xalq üçün nə inədin? Nə qoydun, getdin? Bəlkə də görmüşük ki, dünyasını dəyişənlər nə qədər olur, hamı deyir, Allah rəhmət eləsin. Mən də deyirəm sənə, Allah rəhmət eləsin. Haqq dünyasına gedimsən. Amma indi baxıram, bəlkə bir yüzlərlə, minlərlə, hamı deyir, amundarın biri getdi, məndəm şərəfsizin biri getdi. Bax, Azad Rəhimov. Yenə deyirəm. İndi o dünyasına gedəcək, səndə əzrailər oturublar. Amma sən yenə deyirəm, angliski əzrailər, ingilis mahnı soxuysam da, angliski inkir-minkinlər qarşılayacaq. Bu məmurlar, baxın, 56 yaş, nə yaşdır? Heç nə, nə apardı? Sizlər nə aparacaqsınız? Ancaq özü ilə apardı. Söyüş özü ilə apardı. Hələn bu heç balaca bir nazir idi. Səntiyəni belə pis adam da öldü bu. Amma rüşvətdə çox idi da. Oğluna da, səhv eləmirəmsə, oğluna vermişdi bu. Rayla gedirilir, Bakıda 5 il olmalıdır yeri bu. Ancaq bütün təşkilatçısı bunun oğlunun idi. Nə apardı? Nə? Heç nə? Rəhmət aparmaq hər kişinin işi üçün deyil. Nəhlət aparmaq, min kişinin işidir. Bax, Azad Rəhimov hələm torpağa bastırılmıyıb. Hamı deyir, al, gözün aydın, gözün aydın, gözün aydın. Biri az, mən deməzdim gözün aydın, onun da balası var, bəlkə o da komitlər oxuyanda. Heç hansı bala atanın yerinə cavab vermir. Amma şərəfli ölüm başqa şeydir, şərəfsiz ölüm belə ölümdür. Nə olsun, pulun, milyardın, hər şeyin var. Amerikanda getdin, ölən vaxtı bir quruq elədin, gəldin, onu görə amerikansı qoxuyursan. Həyat budur. Həyatın
sonu 56 yaş. Düzdür, bir 10 il, 12 il, 13 il, nə bilim, sən də nazir oldun, rəhmət aparmağa lazımdır İlham Əliyev. Nələt yox. O qədər cəmatımızda, hələn bu, nə nazir, idman naziriydi də. İdmançılarımız gedib bayraq qaldırırdılar. Güləşçilərimiz gəlib pulların üçün yalvarırlar, pulumuzu verin də. Amma azadlik, sən də getdin. Gedin də İngilislərinə hesabat ver ki, Azərbaycan övladlarının pulunu, Azərbaycan idmançılarının pulunu, Azərbaycan xalqının pulunu necə bu kef məclislərində xərcləyib İngiliscə mahnılar oxumuşam. Mən sənə söyləmirəm, bir də onu deyirəm, Allah rəhmət eləsin. O dünya haqq dünyasıdır. Kimi harada, hansı qazanda qaynadacaqlar, onu Allah da ala bilir. Bəlkə sənin elə bir əməlin olub ki, mənim əməlindən 100 dəfə artıq. Amma xalqın bu yazdığı komentlər, xalqın sevinməyi ölü üçün sevinməzlər. Görün siz məmurlar nə qədər Azərbaycan xalqına zülüm vermişsiniz ki, siz öləndə də sevinirlər. Sağ olun, əzləyicilər.